أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولو أن أهل القرى آمنوا واتقوا لفتحنا عليهم بركات من السماء والأرض ولكن كذبوا فأخذناهم بما كانوا يكسبون صدق الله العلي العظيم Əziz mömin qardaş və bacılar, hamınızı salamlayıram. İnşallah önümüzdə gələn mübarək 3 aylar ki var, bu aylardan gözəl bəhrələnməyi hamınıza Allah dərgahında dua edirəm. Birinci ay ki, Rəcəb ayıdır, sonra Şəban və sonra Ramazan. Allahdan istəyimiz budur ki, Rəcəbdə bizlərin günahına bağışlasın. Ramazanda isə gözəl ibadətləri, xüsusən də oruç tutmağı hamınıza nəsib eləsin. Bugünkü söhbətimiz Rəcəb ayının gözəl əməllərindən olan, çox təsirli əməllərdən olan istiğfar zikrinin haqqında olacaq. Yəni, istiğfar zikrinin insan həyatında təsirləri və bərəkətləri nədir? Söhbətə başlayandan öncə oxuduğum ayəni tərcümə edeyim. Allah Taala Ərəb surəsinin 96-cı ayəsində buyurur, وَلَوْ أَنَّ أَهْلَ الْقُرَى Əgər bir elin, bir cəmaat bir yerdə toplaşıb Allaha iman gətirsəydilər, وَاتَّقَوْا Əgər Allahın günahlarına qarşı təqvalı olub çəkinsəydilər, nə xeyr olardı? لَفَتَحْنَ عَلَيْهِمْ بَرَكَاتٍ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Allah deyir ki, həqiqətən də şübhəniz olmasın ki, Allah açardı yerin və göylərin bərəkətlərini sizin üzərinizə. Yəni, əgər ruzilərimiz azalırsa, bunu şübhəsiz bilək ki, günahlarımıza görədir. İstiğfar eləsək, bütün günahlarımızın təsirləri ki, həyatımızda mənfi təsirlər qoyur, onları aradan qaldırar. وَلَكِنْ كَذَّبُوا فَأَخَذْنَاهُمْ بِمَا كَانُوا يَكْسِبُونَ Allah Taala buyurur, onlar ki, Allahın nişanlarını dandılar. Allahın buyurduqlarını inkar elədilər. Allah onları nə verdi? فَأَخَذْنَاهُمْ Onları cəzalandırdı. Nəyə görə? بِمَا كَانُوا يَكْسِبُونَ Elədiyi günahlarının nəticəsində qazandıqlarına görə. Ayədə qeyd edilədiyim ki, bizim əməllərimiz bizim həyatımıza təsir qoyur, mənfi təsirlər buraxır. O təsirləri aradan qaldırmaq üçün nə etmək olar? Məsələn, hədislərdə var, hər kəs günah eləsə, 7 saat ona fürsət verilər ki, günahlarının təsiri onun həyatında mənfi bir şeylər buraxmasın. Bəs nə cür eləyək ki, günah eləyəndən sonra mənfi təsirlər həyatımızdan çıxsın? Hədislərdə çoxlu göstərişlər vardır. Bir dənə hədis gözəl ki, Həzrəti Peyğəmbər buyurmuşdur, Qalə Rəsulullah, mən əksərə istiğfara cəalallahu ləhu min kulli həmmin fərəcə. Hər kəs istiğfar zikrini çox deyərsə, Allah Taala onun üçün qərar verər, təsirini qoyar. Nə cür təsirini qoyar? Min kulli həmmin fərəcə. Bütün sıxıntılarından onu çıxardar. Bütün çətinliklərə onu çıxardar. Və min kulli zıqqin məxrəcə. Sıxıntılar zamanında Allah ona genişlik verər, qəlb genişliyi verər, zihin genişliyi verər. Və yərzuqhu min haysu la yahtasib. Allah ona ruzi verər, hesab eləmədiyi bir yerdən. Bu hədis bir növ qayıdır Nuh surəsinin 10-cu və 11-ci ayəsində ki, hər kəs istiğfar eləsə, Allah ona var dövlətlə və eyni zamanda övladla kömək edər. Bu haqda İmam Həsən əs-Səlamın bir əhvalatını nəql edim, inşallah məsələ daha da aydın olsun. Bir nəfər gəldi İmam Həsən əs-Səlamın huzuruna, Ya Bə Rəsulullah, övladım olmur, həyatım bərk, çətinliklərlə dolubdur, bərəkətim gedibdir, nə eləyim? İmam Həsən əs-Səlam buyurdu ki, get istiğfar zikrini, yəni deyəsən ki, əstəğfirullah və ətubu iləyik. Və ya deyəsən, əstəğfirullah Rəbbi və ətubu iləyik. Yalnız əstəğfirullaha kifayət eləməyək. Çünki deyirəm, bağışla günə ilahi və sənə tövbə qayıdıram. Yəni bir də bu işi görəndəyəm. Bu zikri həməşə kamil şəkildə deyək. O şəxs getdi Şama, Muaviyyənin hakimiyyət qurduğu bir dənə şəhərə. Birincisi müddətdən sonra uşağı, övladının sayı artdı. Gəldi Muaviyyə hadisəni nəql edir. Muaviyyə dedi ki, bu nəcə göstərək idi ki, İmam sahibi sözü deyibdir. Bir müddətdən sonra ki, Həzrət İmam Həsən əs-Səlamdan Muaviyyə üzləşdilər. Muaviyyə ondan soruşdu ki, ey Peyğəmbər övladı, buna göstərək idi ki, bir nəfərin dolanışı yoxsa da, övladı yoxsa da, yalnız elə bu sadə əstəğfirullah Rəbbi və ətubu iləyk zikrinə nədir? Pənah aparsın, sığınsın. Allaha qarşı bu zikri çox desin. İmam dedim, məncə Quran-ı Kərimi oxumayıbsan, Nuh surəsi 10-cu və 11-ci ayəsindəki Allah Taala buyurur, kömək eləyərəm bəndəmə həm ruzisi ilə, həm də övladlarının sayı ilə, əgər nə ilə zikri istiğfarı desə. Pəs bilirik ki, istiğfar bizim həyatımızda günahlarımızın mənfi təsirlərini aradan aparar. Bir neçə hədislərə diqqət elədim, o hədislərə görə. Məsumlardan hədislər var. Kim istiğfar zikrini deyərsə də onun həyatında bu təsirlər olar.
elə sadalamaqla kifayətlənim. O da budur ki, birincisi, hər kəs çox istiğfar eləsə, Allah onu bağışlayar. Hər kəs çox istiğfar eləsə, Allah onun tövbəsini peşmansalına qəbul edər. Hər kəs çox istiğfar eləsə, Allah onun ağzından və bədənindən pis iyləri aparar. Həzrət Əli Sallan çox belə dəqiq və dəyərli hədis var ki, tövbə edin, istiğfar edin ki, günahlarınızın təsirindən, bədəninizdən pis iyilər ki, gəlir, tövbənin və istiğfarın gözəl təsirlənən bədəninizdən, canınızdan gözəl iyilər gəlsin. Pəs üçüncüsü buyur ki, istiğfar insanın bədənindən və ağzından pis iyiləri aparar. İstiğfarın dördüncü təsiri budur ki, Allahın razılığını qazandırar. Beşincisi budur ki, istiğfar insanın qiyamətdə əməl dəftərini gözəlləşdirər, nuraniləşdirər və əsası budur ki, ağırlaşdırar. İstiğfar şeytanın və nəfsin vəsvəsələrindən xilas edər. İstiğfar insanın qəlbinə ümid gətirər, ümidsizliyi və yəni, zəifliyi aradan aparar. Yəni, bu, bir neçə hədislərdən topladığım nəticələrdir ki, 7 dənə istiğfarın böyük təsirləri vardır. İnşallah istiğfar zikrini çox deyək. Sonda isə mərhum Ayətullah Behçətin bir tapşırığını sizə inşallah oxuyum. Mərhum Behçət deyir ki, həm əxlaq, həm də irfan alimlərindən idi. Çox tanınmış və bərəkətli həyatı olmuşdur. Mərhum Ayətullah Behçət buyurur ki, istiğfar yalnız günahlardan bağışlanmaq üçün deyil. İstiğfar bəlkə hər zaman ki, yəni həyatında az gətdin. Elə təsəvvür edir ki, yəni bu işdə bacarmısan. O zaman ki, həyatında hövsələn azaldı. O zaman ki, çətinliyə düşdün. O zaman ki, pulun olmadı. O zaman ki, enerjini zəiflədi. O zaman ki, istəyirsən ki, həyatında inkişaf eləyəsən, sığın ilə bu zikrə ki, Əstəğfirullah, Rabbi və ətubu iləyik. Deyir, bu zaman qəlbinə rahatlıq gələr. Bu zaman sənin arxanda Allahın olduğunu düşünərsən. İnsanın da arxasında Allah olsa, dünya onun üçün çox zəif və bələcə gələr. Ki, sonda İmam Səcəd Əl-İslam buyurur, hər kəs Allaha sığınsa, Allah ona kifayət edər. Hətta bu ayə də var. Hər kəs Allaha sığınmasa, kim ona kömək eləyən? Bununla sözümü yekunlaşdırıram. Allahdan diləyirəm ki, inşallah Rəcəb ayında çoxlu istiğfar eləməyi, İxlas surəsini oxumağı, Allahı yad edəcək bütün zikirlərdən inşallah bizləri məhrum eləməsin. Hamınıza duasıyam, dualarınızda inşallah bizləri unutmayasınız. Gələn görüşlərə dək. Və səlamu aleykum və rəhmətullahi və bərakatuhu.